Bəy, məhkəmənin gedişatından nə gözləyirsiniz və ümumiyyətlə bu həbslərə, bu hadisələrə münasibətiniz? Hakimiyyət son dövrlərdə repressiyaların xeyli artırıb. Bu, təbii ki, hakimiyyət daxili ziddiyyətlərdən, regionda, bölgədə gedən proseslərlə, nə iləsə bağlıdır, bu əslində məntiqlə izah oluna bilmir. Əgər xəbəriniz oldusa, Azərbaycan Xalq Cəbhəsinin bir sıra üzvləri həbs müddəti qutarandan sonra həbsxanadan çıxmalı idilər. Məsələn, Məmməd İbrahim ilk dəfə Əli Həsənova qarşı belə bir məhkəmə prosesi müddəti qutarandan sonra, həbs cəza çəkmə müddəti qutarandan sonra onun müddətini uzatdılar və son dövrlərdə, son bir ayda 4 nəfər, Məmməd İbrahim də daxil olmaqla, həbs müddətinin qutarmasına baxmayaraq, həbs müddətini əlavə cinayət işi açaraq uzatdılar. Onu göstərir ki, hakimiyyət çox narahatdır, çox gərgindir və cəmiyyətin siyasi fəallığından ehtiyat eləyir, çünki artıq yeni bir mərhələ başlayır. Siyasi ehtirazın siyasi ehtiraza keçməsi bir mərhələsi başlayır. Belə bir vəziyyətdə hakimiyyət çox narahatdır və o siyasi fəallığın qarşısını almaq üçün bu cür repressiv prosesləri davam elətdirir. Əli Kərimli ilə bağlı, Milli Şura ilə, Azərbaycan Xalq Cəbhəsi ilə bağlı uzun müddətdən bəridir belə təxribat kampaniyaları aparılırdı və bütün ciddi cəhdlə Əli Kərimlinin həbs olunması, Əli Kərimli ətrafında onun həbs olunması ilə bağlı ciddi işlər qurulurdu. Bu, Nardanan hadisələrindən başlayıb son hadisələrə qədər özünü göstərdi və bugün Şəhidlər Xiyabanının deməli, ziyarət edilməsi ilə bağlı Əli Kərimli özünün və biz də Milli Şuranın rəhbərliyi, Azərbaycan Xalq Cəbhəsinin rəhbərliyi, Milli Şura rəhbərliyi bu barədə çağırışlar elədi, çıxışlar elədi ki, dirsəlik günü Şəhidlər Xiyabanını ziyarət eləmək və istiqlal uğrunda mübarizə aparan insanları yad eləmək. İndi dünən Başşəhər İcra Hakimiyyətinin Baş Polis İdarəsinin bir açıqlaması getdi. O açıqlamada hətta bizim Milli Dirsəlik Gününü belə ironiya ilə özlərinin hərəkatın 30 illiyi adlandırdığı. Əslində, Milli Dirsəlik Günü dövlət tərəfindən bayram kimi qəbul olunub, Azərbaycan tarixinin ən qiymətli tarixlərindən, ən zirvələrindən, tarixi hadisələrindən biridir. Belə bir günü ələ salmaq, belə bir günə ironik yanaşmaq məhz bunun hakimiyyətinin bütövlükdə bu günə, bu bayramlara, istiqlala münasibətindən irəli gəlir və ona görə də bu dəyərləri daşıyan adamlara qarşı zaman-zaman bu repressiyalar artırdı. O cümlədən Azərbaycan Xalq Cəbhəsinin sədri Əli Kərimlinin həbs eləmək ilə, tutmaqla insanlarda bir xof, qara, qorxu yaratmaq istəyir ki, onların baş verə biləcək qarşıda artıq o təhlükələr gözlənilir. Çox ciddi hadisələrin baş verəcəyini görünür, bunlar proqnozlaşdırırlar və o baş verəcək hadisələrin hadisələrdən ehtiyat elədiklərinə görə, xalqın ehtirazının kütləviləşməsindən ehtiraz qorxduqlarına görə məhz o prosesi istiqamətləndirə biləcək, o xalqın potensial müqavimət imkanlarını səfərbər eləyə biləcək lideri, təşkilatları sıradan çıxarmaq, daha doğrusu oyundan kənar vəziyyətə salmaq məqsədi güdürlər. Amma bu alınası bir şey deyil. Əli bəy həbs eləməklə heç nəyə nail olmayacaqlar. Çünki Milli Şuranın Koordinasiya Mərkəzi, o cümlədən Azərbaycan Xalq Cəbhəsinin rəhbərliyi bununla bağlı qərar qəbul edib. Hər kəs Əli Kərimli olacaq. Hər kəs Əli Kərimlinin azadlığında mübarizə aparacaq və hər kəs ya Əli Kərimlini azad eləyəcək, ya Əli Kərimli ilə birlikdə həbs olunacaq. Hakimiyyət bunu anlamalıdır, dərk eləməlidir və bu hadisələrə son qoymaq üçün düşünüb daşınmalıdır. Artıq dünyanın diqqəti bu dəqiqə Azərbaycandadır. Bütün beynəlxalq mətbuat, Azərbaycan müxalifətinin lideri, aparıcı lideri Əli Kərimlinin həbsi ilə bağlı informasiyaları yayır.
Və təsəvvür edin ki, bu informasiyaların deməli hakimiyyətin Əli Kərimli həbs eləməsi, hakimiyyətin Əli Kərimli tərəfdarlarını, Milli Şuranın üzvlərini, Azərbaycan Xalq Cəbhəsinin üzvlərini belə həbs eləməsi, həbsxanaya aparması, onlara inzibati qaydada cəzaların verilməsi əsaslandırıla bilmirlər və bütün dünyada yayılır ki, deməli insanlar Azərbaycanda Milli Dirçəlik Günü münasibəti ilə özlərinin istiqlal uğrunda mübarizə aparan şəhidlərini yad eləyir, hakimiyyət isə buna müqavimət göstərir və insanları həbs eləyir. İndi bu gün məhkəmə prosesində Əli bəylə bərabər 11 nəfərində güya təşkilatçı adı altında məhkəməsinin keçirilməsi gözlənilir. Biz deməli burada bu prosesi müşahidə edirik və axıra qədər də Əli Kərimli ilə bağlı bütün və digər cəbhədaşlarımızla bağlı həbsxanada olan 200-ə yaxın siyasi məhbuslarla bağlı mübarizəmiz davam eləyəcək, gedəcək və onlara biz azadlıq tələb eləyəcəyik. Yəni, hakimiyyət əslində bu proseslərlə, bu cür repressiyalarla özünə qarşı olan kini, küdurəti bir qədər də artırır, qorxunun nifrətə çevrilməsinə səbəb olur və uzun müddət bu cəmiyyəti, toplumu qorxu içində saxlamaq mümkün deyil. Çünki bu qorxu artıq nifrətə və qəzəbə çevrilir, hakimiyyətin özünə qarşı yönəlir. Hakimiyyət məncə yetər durmalı, repressiyalarını dayandırmalı və bu cür provokativ hərəkətlərlə cəmiyyəti radikallaşdırıb fəsadlar verə biləcək təhlükəli proseslərdən çəkinməlidir.